Xarici diplomatların azad edilmiş ərazilərə səfərlərinin təşkili artıq mütəmadi hal alıb. Bu səyahətlərdə məqsəd onlara hazırki vəziyyəti yerindəcə göstərmək, Ermənlərin 30 illik işğal dövründə törətdiklərini fakt olaraq ortaya qoymaq, eyni zamanda əraziyə gedən bərpa işlərilə tanış etməkdir. Son 2 gündə Şuşada olan yüzdən çox diplomat da bir daha qısa dövrdə geniş miqyaslı tikinti işlərinin aparılmasını və bu işdə Azərbaycanın böyük potensialının olduğunu xüsusi vurğuladı ladlar. Politoloq Elxan Şahin oğlu nun fikrincə belə səfərlərlə səfərlər həm də öz ölkələrinin Azərbaycanə müxtəlif şəkildə dəstəyini nümayiş etdirir. Bir bundan öncə Şuşanın azad olunmasını xəyal etməyə belə çətindi, amma bu gün artıq sanki Şuşa bizdədir. Şuşa səfərlər adilləşib. Dövlət başçısının səfərləri, ilk dəfə bir ya bir başqa dövlətin başçısı, Türkiyə Cumhurbaşkanının səfəri və bu gün də dünən də Azərbaycanda akredita, akreditasiya olunmuş diplomatların səfəri çox önəmlidir, çox faydalıdır. Bu bir daha göstərir ki, Qarabağ Azərbaycanın ayrılmaq istəsidir və bütün dünyada bunu belə qəbul edir. Düzdür, çox təəssüf ki, bütün hətta bütün səfərlər bu Şuşa səfərində belə deyə də yer almamışlar. Səfətmirəmsə mən səfərlər çərçivəsində Rusiya, Amerika Birləşmiş Ştatları və Fransa səfərini görmədim. İran səfiri desən, daha əvvəl Ağdam zonasına səfər etmişdi. Amma Azərbaycanla dost olan ölkələrin səfirləri bu ə, Şuşada var idilər, ə, vəziyyətlə yerində də tanış oldular. Mən düşünürəm ki Gələcəkdə o bir ölkələrin səfərləri də ayrılıqda olsa səfərlər edəcəklər, şüə. Çünki əgər bütün dünya dövlətləri Azərbaycan ərazi bütövlüyünü tanıyırsa, uşağa Azərbaycanı tərkib hissəsi tanıyırsa, yəni bu dəvətləri gələcəkdə gələ yerə salmasınlar. O ki, qaldı indiki səfərə ə, əslində bu yenə təkrirəm, bu səfərlər bizim üçün artıq adilləşir, bu yaxşı cəhətdir. Diplomatlar gedir, ə, din nümayəndələri gedir, rəsmilər gedir. Çünki ermənlər görməzdilər ki, separatizmə başvuranlar görməzdilər ki, Qarabağda Azərbaycanlılar var, Azərbaycanlılar yaşayır. Qarabağ Azərbaycan qonaqları da çox rahat şəkildə gələ bilərlər. Qeyd edək ki, indiyə qədər diplomatik korpusun Füzuli, Zəngilan, Cəbrayıl, Qubadlı, Laçın, Ağdam rayonlarına və Şuşa şəhərinə səfərlər təşkil olunub.